Damara bakıp kan alır. Vay vay vay. Bu kuballar niye göre belli eləyir? Damara bakıp kan alır. Pullu geldi. Kasıp geldi, çürük aşağı. Ay sağ ol. Siz bu söhbətin adı böyle oldu ki dostlar. Damara bakıp kan alırıq. Baxın yani. Bak bu ərazidə da. Metak reklamının altında baxın. Burada. Biz hal-hazırda Qubadayıq. Yol kənarında belə burada meyvə tərəvəzlər satılır. Allah bazar versin. Çox sağ olun. Görək qiymətlər necədir? Bakıda bilirik ki, məlum məsələ zəhmətlə ərsiyə gəlir çıxır bu meyvə tərəvəzlər. Sonda qiymət bir balaca baha olur. Amma burada görürük çox gözəl belə görsənən meyvələrimiz var. Allah bazarınızı versin. Sağ olasınız. Adınız necə oldu? Maşallah, bax belə ruzu qazanırsınız, çörək qazanırsınız, nə var ki burada? İndi mən də istəyirəm ki, izləyicilərimə məlumat verim ki, baxın dostlar, yəni gəlmişik, burada yol kənarıdır, baxın belə Qubadayıq. Qiymətlər, yumurta neçə edirsiniz? 30 qəpiyə. Bu damaşınıdır. Damaşınıdır. Biz istədiyimiz... Aha. Qışda neçə olur bu damaşın yumurtalar? Çünki qiymətlər qaldı, qiymət qalxandan sonra. Qiymət qalxandan sonra 30 qəpiyə düşür damaşın yumurta. Belə. Taxır ki, qalxdı. Bəli, bəli. Bunlar necə adlanır bu almalar? Qızıl Əhmədidir? Yox, Canatan almasıdır. Necə? Canatan. Belə. Çox sağ olun, Allah var eləsin. Bu tutumuz necə gedir? Xartut? Xartut, çıxıb ucu. Bunun vedrəsi neçədir? Vedrəsi. Belə balaca vedrə neçəyə başa gəlir? 2 manat. 2 manat, 3 manat. Bax, bu alça necə gedir? Göyçədir bu. Göyçədir, göyçə. Neçəyə kilosu? 5-ə. 5 manata. 4-ə. 5-ə, 4-ə. Baxır indi adamına. Jürni klient gəlsə, 10 manata qədər qiymət qalxır. Bax, belə. Sonra. Bunlar necə adlanır? Bizim bu gilaslarımız. Öküz ürəkidir. Öküz ürəyi. Bunun kilosu neçədir? Bunu verdik də 6-yə, 5-ə. 6-yə, 5-ə. Sezondur çünki ay xanımlarımız, bəylərimiz. Xanımlar sifariş verir evdən. Bəylər də cibi dolu pulla gəlsin. Meyvə tərəvəzə girib istədiyi. Naz neyməti alıb evlərinə aparsınlar. Allah ruzu yetirsin. Əsas odur. Amin. İcazə verməzsiniz. Biz sizi çəkək. Xaş etməyin. Siz əmr eləyin. Maşallah, nə olub ki burada? Bunlar nədir belə? Baldır. Bu ballar xalis baldır, yoxsa necə? Xınalıqdır. Xınalıq balı. Xınalıq balı. Bunu xəstə yisə, sağalıb, şəfa tapa bilər, yoxsa necə? Bəli, bəli, bəli. Bəli. Bəs bu butulkadakı var mı? Bunun şahidi də olmuşum. Aparım, şahidi olmuşum. Bəli. Aparımlar, təzdən gəlb yerəcək. Aha. Bu neçəyədir belə bankada? Bir kilodur da orada. Bir kilosu içində də şanı ilə neçəyədir? 25-ə, 20-yə, baxırıq ilə. 25-ə, 20-yə. Yol kənarındadır. 30-ə olur. Aha.